Bəli, bizim qonaqlarımız gəlməkdə davam edir və yenə qapımız döyülür. Mən isə istəyirəm, nə sizin nə də özümü intizarda saxlamayım, növbəti qonağımızı dəvət edeyim. Dəyərli qonağımızı, həqiqətən onun çox xətrini çox istəyirəm. Özü də bilir baba müəllim. Baba Vəziroğlu qonağımızdır. Baba müəllim, xoş gəlmisiniz studiyamıza. Xoş gördüyünüz. Necəsiniz müəllim? Buyurun, zəhmət olmasa. Əhvalınız necədir bu səhər? Yaxşı da, çünki doğrudan da buraları tanımadım. Gözəlləşib biraz. Gözəlləşib Baba müəllim, bugün sevgidən danışacağıq. Əvvəlcədən istəyirəm sizi köklüyüm bu avı havaya. Baba müəllim, burada sərbəstə danışmalıyıq. Hoş gəldiniz. Salam, salam. Necəsiz? Sağ olun. Həmişə yaxşı olasız. Həmişə studiyamıza siz gələsiniz, bəli, Maya. Bəli. Təbii ki, baba müəllimin təqdimatı ehtiyacı yoxdur, amma bir daha xatırladaq ki, təqdim edir ki, əməkdar incəsənət xadimi, sevimli şairimiz baba Vəziroğlu da bizim bugünkü qonağımız. Təbii ki, bizim mövzumuz nə ola bilər? Şeirlərdən danışacaq, yaradıcılığından danışacaq baba müəllimin. Bəli, bizim üçün çox xoş olacaq. Əslində, biz belə bir qonaqları, ümumiyyətlə, hər bir qonağı sevirik, yəni ayrı seçkilik eləmək istəmirəm. Amma belə bir qonaqları doğrudan dəyər veririk. Çünki ən azından düşünürəm ki, bir şeir səslənəcək, yoxsa yox, baba müəllim. Təbii. Mütləq olmalıdır. Amma elə bunu çox, elə özüm də indi gördüm ki, çox sevmək, danışmağı, yəni xoşlamırsınız, baba müəllim. Siz ki, mən köməkli edim. Artıq alındı. Hə, çox sağ olun, xoş görüşmüşük. Mikrofon artıq işləyir. Şeirlə başlayaq deyirsiniz? Yox, şeir mütləq olacaq. Amma irəliyən dəqiqələr. İrəliyən dəqiqələrdir, bəli. Bizi gələn kimi yükləmək istəmirik. Demin ki, gəldilər, o dəqiqə hər şeir tələb elədilər. Yox. Əslində, yəni, ümumiyyətlə, təbii ki, mən sizi baxıram, izləyirəm. Fikir vermişəm ki, çox sevmirsiniz danışmağı məclislərdə. Amma yəni, bu nə ilə əlaqəlidir? Daha çox qulaq asmaq istəyirsiniz. Sus ya da susmaqdan qiymətli bir sözdir. Hərdən görürəm ki, susmaqdan qiymətli heç nə deyə bilmirəm, susuram sadəcə. Mən ümumiyyətlə, yox, bu zarafat idi əlbəttə, həm də böyük və həqiqətdir, zarafat olmaqla yanaşı, həm də böyük həqiqətdir. Mən həmişə ömrüm boyu dinləməyi daha çox sevmişəm. Həmişə mən özümdən yaşca böyük insanlarla, böyük sənətkarlarla dostluq eləmişəm. Və bəlkə də buradan yaranıb, belə bir adət, belə bir ənənə yaranıb ki, mən həmişə böyükləri dinləmişəm. Və bəlkə də həyatda ən böyük uduşlarımdan biri budur ki, mən doğrudan da həmişə dinləməyi bacarmışam. Dinləməyi bacaran, deməli, nə isə öyrənməlidir, öyrənir. Yəni, hər bir, hətta bir belə boş, mənasız bir söhbətdən nəsə götürə bilərsən. Yəni, əsas dinləməyi bacarmaqdır. Baba müəllim. Mən bircə özüm üzr istəyirəm ki, mən bircə rəhmətli Bəxtiyar Vahabzadə demişəm özümdən, bircə ona görə razıyam ki, həmişə özümdən narazıyam. Mənə elə gəlir ki, mən heç nə bilmirəm, mən nəsə eşitməliyəm, dinləməliyəm, öyrənməliyəm. Hətta kənardan belə fikir biləyəndə, o da sizə təsir etmir. Hərdən eləyir, hərdən elə bir. Baba müəllim, mən sizə bugündən sonra belə bir qənaətə gəldim ki, mənim sevgi şairim deyə müraciət edəcəm. Ümumiyyətlə, mənə maraqlıdır, baba müəllim, sevgi nədir, kimdir, haradadır, niyə gizlənir, niyə gözlədir, niyə özlədir özünü? Bəzən ona qiftə də eləyirəm, hətta mən deyərdim. Sevgi kimdir, nədir, qadındır, kişidir, onu təbii ki, onun cinsini və hansı halda, maddənin hansı halda olmağını təyin eləmək çox çətindir. Qazdır, kristaldır, sudur, bilmək olmaz. Yəni, sevgi Allahın insana verdiyi ən böyük nimətlərdən biri, bəlkə də birincisidir. Doğrudan da bəzən insanlar deyir ki, Allah hamıya hər şeyi bərabər verir. Belə deyil. Sevgi də istedad kimi hər insana nəsib olmur. Qismət olmur. Allah öz istədiyi sevimli bəndələrinə sevgi qismət edir. İnsanlar var ki, 100 il ömür sürür və sevgi nə olduğunu bilmədən də dünyadan köçüb gedirlər. Amma sevgi bəxş olunan insanlar... Onlar bəxş insanlar, yoxsa sizcə xoşbəxt? Artıq bu səhər-səhər ovqatımızın gözəl çağında onlardan danışmaq əlbəttə istəmirəm. Mən sevgisi bol olan, zəngin olan insanlardan istəyirəm danışam ki, doğrudan da onlar Allahın sevimli bəndələridir. Və təbii ki, şairlər də bu sıradadırlar. Bilirsiniz ki, müqəddəs kitablarda, bəli, şairlər
peyğəmbərlərdən sonra Allaha yaxın, ən yaxın zümrə sayılır. Bəli. Bu mənada mən özümü hər tərəfli xoşbəxt sanıram ki, həm Allah mənim sevgi payımı əsirgəməyib, bol eləyib, həm də bir balaca, nə bilim, bir bacarıq verib ki, nəsə sözləri ardarda qoşub nəsə bir sözləri qoşmaq demişkən baba müəllim. Həmişə mi hisslərinizi belə deyək, ürəyinizi boşaltmağa, hisslərinizi köçürməyə vərəq və qələm sizə kömək edə bilir? Qətiyyən. Çox nadir hallarda insan öz duyğularını, yaşantılarını, düşüncələrini kağıza köçürə bilər, şeirə köçürə bilər. Amma çox zaman bu nəsib olmur. Mənim üçün, məsəl üçün elə temalar, mövzular var ki, mən düşünürəm ki, heç vaxt mənim sözümün qüdrəti bunu ifadə eləməyə çatmaz. Mən o mövzulara toxunmağa qorxuram çox zaman. Dəfələrlə demişəm ki, valideyn mövzusudur, atadır, anadır, vətəndir, doğulduğun o od ocaqdır, o balaca bir daxmadır, ilk müəllimdir, məsələn, müqəddəs olan mövzulardır. Mən həmişə ya bu mövzulardan biraz kənar qaçıram, ya da çox az onlara müraciət edirəm. Çünki qorxuram ki, mənim o xəyalımda, düşüncəmdə olan bu müqəddəsliklər kağızda daha solğun görünər. Yəni, mən onları istədiyim kimi ifadə edə bilmərəm. Mənim əvvəl düşünürdüm ki, ümumiyyətlə, sözün qüdrəti çatmaz. Sonra düşündüm ki, yox, mənim sözümün qüdrəti çatmaz. Ola bilsən ki, kimsə bir əcdaha, bir oğlan, bir şair çıxar, onları ifadə edə bilər sözlə. Amma mən düşünürəm ki, yox, hərdən düşünürəm ki, təbii ki, mən onları sözlə ifadə eləsəm, mənim üçün bir az solğunlaşar o düşüncələr. Ona görə toxunmuram mövzulara. Və əlavə olaraq bunu deyim ki, müsahibələrin birində demişsiniz ki, mən yaradıcılıqda ikili insanam. Və ümumiyyətlə, çətin olmur ikili zövqün mənsubiyyətində olan insanlara sevimli olmaq. Yəni, çətin olmur mu sizə? İkili deyəndə mən bu mənada demişəm ki, insan... Bürcün nə zövqdür? Yox, bürcün oğlaq bürcüdür. Oğlaq bürcüdür, yanvarın onu da anadan olmuşam. Bilirsiniz, mən bu mənada demişəm ki, bəzən insandan sonra, məndən soruşurlar ki, siz bugün bu cür düşünürdünüz, sabah başqa bir müsahibədə tamam başqa bir cür yanaşmışsınız, başqa münasibət sərgiləmişsiniz bu məsələ barədə. Mən deyirəm ki, insan çox ziddiyyətli bir məxluqdur. İnsan çox hüceyrəli, mürəkkəb, belə ziddiyyətli, içərisi təbəddülatlarla dolu bir varlıqdır. Bu, bir hüceyrəli amyob deyil ki, yəni ki, bu yön dediyini tutuquşu kimi sabah da təkrarlasın. İnsan hər dəqiqədən, saniyədən saniyəyə haldan hala düşür, onun müxtəlif düşüncələrlə yanaşır bütün məsələlərə. Bu mənada mənim ikili və yaxud yüz tərəfli yanaşma tərzim ola bilər hər bir hadisə barədə. Bugün, məsəl üçün, düşünürəm ki, Flankət çox gözəl bir insandır. Amma sabah düşünə bilərəm ki, bu heç mənim adamım deyil, bu mənim sizə deyil. Yanılmışam. Yanılmamışam. Heç dünən düşündüyümü artıq unuduram ki, dünən bunun haqqını tamam ayrı cür söz demişəm. Yəni, insan doğrudan da etiraf eləməli ki, çox ziddiyyətli bir varlıqdır. Bəlkə də qarşınızdakı insan özü səbəb olur sizin elə fikirləşməyinizə. Ola bilər, bu da ola bilər. O da ola bilər. Adi məsəl üçün belə obyektiv götürsək ki, hava haqqında danışanda gözəl günəşli bir hava, hər bir insan o hava haqqında bir cür düşünə bilər. Biri deyə bilər ki, doğrudan da gözəldir. Birinin içərisində o hava olmaya bilər və o tamam başqa gözlə baxa bilər. Deyər ki, çox ovqatımı təlx eləyən bir havadır. Yəni, insanlar hərə bir cür görür. O gözəlliyi görə bilər və görə bilməyər. Yox, o gözəllik özdə nisbidir. Yəni, bunlar çox dəyərli məsələlərdir. Siz gözəl dediyiniz bir şeyə mən heç əhəmiyyət vermərəm, bir gənə qalaram. Yəni, siz o gözəlliyi duymursunuz, amma mən onu duruyam. Bəli, yəni o subyektiv prizmadan, baxışdan asılıdır. Baba müəllim, şairlərin çoxu biz bilirik ki, belə deyək, əksəriyyəti duyğusal olurlar. Mənə maraqlıdır, baba müəllimi də həmin şairlərin siyasına aid etmək olar yoxsa? Əlbəttə ki, Allah yenə də insanı yaradanda onu təbii ki, normal insanı duyğusal yaradır və təbiətdə baş verən bütün hadisələr, havanın dəyişməsi, münasibətlərin dəyişməsi insana təbii ki, təsir eləməlidir. İnsan lakmus kağıza kimi bir şeydir, hər şeyi özündə əks elətdirir. Bu mənada duyğusal olmayan insan sözü özü belə bir
amorf bir ifadədir. Yəni, yəni duyğusallıq, duyğusal olmayan insan bu bir yerə sığışan bir şey deyil. Əgər insandırsa, normal, mütləq duyğusal olmalıdır. Əlbəttə. Bəzən bizim, belə, üzr istəyirəm, belə bir məsəl var ya, amma onu şeydir də, bu xalq, folklordur da ki, deyir, gönü qalın olan insanlar deyirlər də, yəni dərisə qalın da, yəni burada elə bir Kobud ifadə deyil. Yəni. Bu elə o mənadadır ki, yəni insana söz geç çatır da, insana bir münasibət geç çatır əlbəttə ki, insan duyğusal olmalı ki, hər şeyi hiss eləməlidir özündə. Zamanında hiss eləməlidir. Baba, mən belə duyğusallıqdan danışdıq. Bəlkə gözəl bir ifa gəlsin sizdən, gözəl bir şeir. Duyğulanır biraz. O qədər müğənnilər sizin qonağınız olub ki, ancaq hamıdan ifa istəyirsiniz. Gözəl şeir istəyəcəyik sizdən. Təbii, təbii. Əlbəttə şeir öz ifadda. Yəni, mən onu özüm müəllif kimi ifa eləyirəmsə, təbii ki, ifadı. Mən istəyirəm. Şiirlər çox dinəyinə başlayın. Hansı şiir gəlir könlünüzdən? Yaxşı. Son vaxtlar ən bu saat elə son əsərimizdir Kamal müəllimlə və o mahnını, o əsəri daha doğrusu bizim Azərbaycan muğamının dünyada vizit kartı olan Alim Qasımov ifa eləyir. İstəyirəm ki, təbii ki, Alim Qasımov burada özü olsaydı, mahnısını oxuyardı. Mən onun şeirini, xatirə edirəm. Mən ən çox sevdim mahnını, hər gün qulaq asıram. Bəli, çox doğrudan da son zamanlar insanları düşündürən, duyğulandıran bir nəğmə yarandı. Niyə yanır bu ocaq? Yanıb, külü qalacaq. Bilmirəm nə olacaq olanı. Xatirədir. Qar yağır narın narın, üzü gülür dağların, o yaşıl yarpaqların solanı xatirədir. Ay çəmənin çiçəyi, niyə soldu ləçəyin, bu dünyanın gerçəyi, yalanı xatirədir. Niyə çıxdıq yola biz, dəli olub bu dəniz, bir adadır sevgimiz hər yanı. Xatirədir. Gerçəkdir, yoxsa yalan, gəlib keçdi, nə zaman? Sevginin ömrü bir an, qalanı xatirədir. Qalanı xatirədir. Gözəl bir şeydir. Sağ olun. Əslində, mən bunu vurguladım ki, hər gün elə işə gələndə o mahnıya qulaq asıram. Gedəndə də mütləq də olur ki, dəfələrlə, bax, qutarır mahnı, yenidən fıradıram, yenidən qulaq asıram. Amma utan-utan onu deyəcəm ki, mən bilmirdim ki, bu sizin sözlərinizə yazılan bir mahnıdır. Əsas odur ki, o mahnı sizin xoşunuza gəlsin. Müəlliflər şərti bir şeydir. Çox. Biz min illər öncə yaranmış mahnılarını bilmirik kim yazıb o qal mahnılarını. Əsas odur ki, bu gün onlar bizi düşündürür, duyğulandırır. Bizi kədərləndirir. Bir çox sizin yazılan sözlərə mahnılar bəstələn, mindən də artıq. Mindən çox, bəli. Bəs sizə nəğməkar şair deyəndə xətrinizi dəymir. Çünki bir şairimiz var ki, bilirəm ki, mənə deyimin nəğməkar şair. Oxumuşam, mən elə var. Bəli, bəli, bəli. Siz indi mən buna normal yanaşıram, hal-hazırda demək istəyirəm. Çünki vaxtı ilə o ad şərti şeydir də. Əlbəttə ki, insana heç ümumiyyətlə şair deməyə bilərsən, amma o şair olar. Amma insana deyə bilərsən ki, Azərbaycanın ən görkəmli şairi, amma onun içində heç bir şairi olmaz. Yəni, ad şərti bir şeydir bu. Nəğməkar şair sözünü bizim bir məşhum, bir məlun, bir keçid dövrü deyilən bir dövrümüz vardır. Da bilirsiniz ki, 80-ci illərin sonları, 90-cı illərin əvvəlləri də ölkə tamam bir ictimai quruluşdan başqa bir ictimai quruluşa gedirdi. Xaos, inqilablar, belə bir dəhşətli bir dövr idi. Və o dövrdə çox kriteriyalar itdi, çox ölçülər dəyişdi, müqəddəs bildiyimi çox dəyərlər itdi, yenilərini də yarada bilmədik o zaman. Belə bir dövrdə təsəvvür edin ki, çoxlu nəğməkar şairlər meydana çıxdı. Onlar həm də ruslar demişkən, ənici, həm şey, bəstəkar oldular, həm müğənnə oldular, həm də təbii ki, söz müəllifləri, yəni özlərinə nəğməkar şair adı dedilər. Və bu sırada bizə də deyiləndə mən, məsəl üçün, Vahid Əziz, Rəhməti Vaqif Səmədoğlu, bizə də nəğməkar şair deyiləndə biraz bizim belə bir o zabit şərəfimizə toxundu ki, bir gecənin içində həm bəstəkarlıq eləyən, həm müğənnilik eləyən, həm şairlik eləyən insanlarla bizi təxminən eyni sırada görürlər. Ona görə bir müddət elə bil bu təyinata
biz etiraz elədik, bir üsyan elədik ki, bizə deyil. Heç nə demir, ümumiyyətlə şəhər də demir. Elə sadəcə deyim ki, Vaqif Səmədoğlu, Baba Vəziroğlu, nə bilim, Rəfiq Zəkər, nə bilim, məsəl üçün də mən Nəğməkar şəhərləri nəzərdə tuturam. Vahid Əziz, bəli. Onda bir üsyan dövrümüz oldu, amma sonra hər şey bir siz. Soğuşdu üsyan. Çünki cəmiyyətdə hər şey yerini aldı. Yenidən o dəyərlərə qayıtdı. Yenidən hər şey çaylar öz məcrasına qayıtdı. Yenidən bildi ki, yaxşı nədir, pis nədir. Yenidən biz bildik ki, Alim Qasımov kimdir, o bir gecədə müğənni olanlar kimdir. Biz bildik ki, Vaqif Səmədoğlu kimdir, özünə nəğməkar şair deyənlər kimdir. Bunlar hamı hər şey yerini aldı. Yerini alandan sonra bizim də o üsyanımız öz üstündə sakitləşdi. Normallaşdı. Baba, mən qətiyyən istəmirəm, mənim növbət sualım bizi bədbin notlara kökləsin. Buyurun. Amma bu sizin fikirlərinizdən qaynaqlanıb məndə belə bir sual. Doğrudan mı dünya göz yaşına dəymir? Əlbəttə dəyməz. 100-cü dəfə deyirəm, 1000-ci dəfə deyirəm ki, dəyməz. Çünki ömrü boyu biz bu dünyanı yamanlamışıq. Ona gidi dünya demişik, vəfasız demişik, zalim dünya demişik. Sevənləri ayıran dünya demişik. Yəni, nə qədər ki, Azərbaycan dilində insanı aşağılayan sözlər varsa, hamısını yazıb dünyanın ünvanına işlətmişik biz. Birdən-birə, amma sonra bütün bunları unudu, birdən-birə başlayır bundan ummağa. Bu dünyadan ki, ay dünya, sən niyə belə elədin, sən axı belə deyildin. Çox gözəl belə eləyəndirik. Sən ki, vəfasız deyildin. Birdən başlayır ondan ummağa. Bax, mən onlar üçün yazmışam ki, ay balam, uman yerdən güsəllər də bu dünyanı biz bu qədər yamanlamışıqsa, biz bundan artıq heç nə ummamalıyıq. İnsan ancaq özündən ummalıdır və özünə güvənməlidir. Və doğrudan da ona görə dünya üçün gözyaşı axıtmağa dəyməz. Çünki bizim gözyaşımızın hər damlası bu dünyanın özündən çox bahadır. Dəyərlidir. Çox bahadır, əlbəttə ki. Ona görə orada qəribə şeydir, kitabın özündə idi ki, elə özüm kimi belə yəqin ki, şairlərə həsr eləmişəm. Orada kitabın öz qabında ekrandan güyə ki, mən şeir oxuyuram. Bir qız gözyaşı tökür. Mən deyirəm, yəni aldanmayın bu timsahın. Timsah gözyaşlarına, yalancı gözyaşlarına. Baba müəllim, danışacağıq. Bu sevgi şeirlərinin ünvanından da danışacağıq təbii ki, amma sırada Lider televiziyasında reklamların vaxtıdır. Bəli. Bitdi və bərabərimiz davam edir. Bizi mütləq izləyin, çünki çox maraqlı qonağımız var. Bugün sözlü söhbətli olacaq bizim studiyamız, çünki qonağımız Baba Vəziroğludur və təqdimata təbii ki, ehtiyac yoxdur. Baba müəllim artıq şeirləri bərəkləyir ki, mən növbədə hansı şeiri səsləndirəcəm. Amma şeirlərdən qabaq, Maya, mən reklamlardan öncə də söylədim, elə Baba müəllim, bax, bilirik ki, sevgidən yazırsınız, bu hər birimizə məlumdur. Maraqdır, bəs o şeirlərin, o sözlərin, misraların ünvanı var mı, bəllidir mi? Nədən ümumiyyətlə, bax, mənə də oradan çox maraqlı ki, bu şeir nədən yaranır, necə yaranır? Bu vergidir məncə. Əvvələn bir-bir suallara bir-bir cavab edir. Yemək deyək ki, bilmiyorsunuzdur bu, ona görə. Bildim. Birinci ünvan söhbəti getdi, ona görə deyirəm ki, əlbəttə ki, şeirlərin, bədii əsərlərin ünvanı ola bilməz. Bu, onda olardı, publisistik olardı, jurnalistik olardı, yəni sənətli əsərlər olardı. Bunlar həm hamıya ünvanlanıb, həm də o ünvanların heç biri deyil. Bədii əsərlər, yəni mücərrət bir varlıqlara həsr olur. Sonra ikinci sənə sonu nə idi? Bu şeirlər necə haradan gəlir? Haradan gəlir? O sirri xudadır, onu ancaq Allah bilir. Yəni, doğrudan da mı düzdürlər ki, nəinki mən bu studiya laf dünyanın xalq şairi də gəlsə, o suala cavab verə bilməyəcək. Çünki doğrudan da çətindir onu demək ki, haradan qaynaqlanır, birdən bu fikirlər haradan gəlir. Bax, onu belə deyək, əgər sizə sifariş elək ki, konkret olaraq, bax, bu mövzuda çeyirək. O başqa şeydir, o peşəkarlıq da əlbəttə ki, o peşəkarlıqdan artıq irərə gəlir ki, o tamam başqa bir şeydir ki, məsəl üçün, onda ilham gözləmirəm mən ki, oturma açansa, ilham mələklər gəlsin. Dostumun tutaq ki, oğlunun, nə bilim, toydu, nə bilim, ad günüdür. İstəyir ki, mən ona bir həmsə ona bir şeir həzir edir. O peşəkarlıqdan ələ gəlir ki, mən o saat oturub onu yaza bilərəm.
Elə peşəkarlıq demişkən, müsahibələrinizin birində demişsiniz ki, indi yazdıqlarım daha çox peşəkarlıq və texnika ilə bağlıdır. Amma əvvəllər yazdıqlarım his və ürəyə bağlı idi. Nə mən oldu ki, indi his və ürəyə bağlı yazmamağınıza? Yox, insan siz get-gedə bu təkcə şairlərə aid deyil, ümumiyyətlə insanlara aiddir. İnsanlar get-gedə müdrikləşirlər, təcrübə qazanırlar, dünya görüşləri artır, normal bir şeydir. Əvvəl biz cavanlığımızdan, yəni hisslə, həyəcanla necə hərəkət edirdiksə, biz emosiyalarla hərəkət edirsə, indi mən düşünürəm ki, ay Allah, bu hərəkəti mən eləsəm, bunun bədəli nə ola bilər, bunun nəticəsi nə ola bilər, mənə nə ziyan gələ bilər, mənə nə dividend gətirə bilər. İndi mən bunu düşünürəm, bu müdriklikdir artıq. Bu yaxşıdır, pisdir, onu deyəmərəm. Amma biz o zaman belə hərəkət eləmirdik ki, o zaman deyirdik ki, məqsədə doğru irəli nə olur olsun, nəticəsi bizi varqlandırırdı. Bu da elə, şairlik də elə. O zaman elə nə gəlirdi ağılına, düşüncənə, beyninə, taleyinə, onu qələmə alırdı. Düşünmüşsünüz ki, onda daha səmimi alınırdı yazdıqlarınız indi? Yox, səmimiyyət o illərlə deyil, yaşla deyil. Səmimiyyət ya insanda ya var, ya yox. Ya da yoxdur. İndiki ya ilə yoxdur. Şeylər edilməli görür, səmimiyyət hiss olunur. Bəli, bir də görürsən ki, lap belə kiçik yaşlı uşaqlarda bir də görürsən ki, qəribə bir belə qeyri-səmimilik hiss olunur. Görürsünüz, yaşla deyil o. Halbuki bütün uşaqlar, təbii ki, Allahın mələkləridir və səmimi olmalılar. Amma görürsən ki, balaca yaş gəldikcə o səmimiyyət itir. Amma insan var ki, 100 yaşında nurani bir insandır və ürəyində, ağılında nə varsa elə üzündə doğdu. Yəni, tam özüdür, səmimidir. Bəli, baba mənim, mənim sualım var idi. Buyurun, buyurun, Kəmal. Yəni, bunu etiraf edək ki, şair olmaq üçün istedad lazımdır. Təbii ki. Fikir istedad lazımdır. Amma bunu da yanaşı söz ehtiyatında olmalıdır ki, bu fikirləri bir çatdıra bilərsəm. Və mənə çox maraqlıdır ki, siz hansı ədəbiyyatla maraqlanırsınız? Bəlkə, bax, bu mütaliə etmək lazımdır ki, haradasa. Əlbəttə ki, istedad Allahın verdiyi bir paydır. Amma çox faizlə bəlkə danışsaq, nə bilim, kiçik bir faizdir bu, kiçik bir faizdir. Onun üzərinə sən böyük zəhmət əlavə eləməsən, böyük intellekt əlavə eləməsən, böyük təhsil əlavə eləməsən, o istedad elə arada itib batacaq. Yəni, doğrudan da sən yəni cəmiyyətdə, nə bilim, sənətdə layiqli yerini tuta bilməyəcəksən. Bu mənada təbii ki, o istedadın üzərinə insan ömür boyu çalışır və əlavə edir. Mən, məsəl üçün, öz taleyimdə ona görə çox razıyam ki, mən Moskva kimi bir yerdə təhsil almışam. Qorki adın ədəbiyyatın üstündə, bütün dünya ədəbiyyatından, Rus ədəbiyyatından, Azərbaycan ədəbiyyatından təbii ki, öz yerində. Mən bəlkə də yazıcı, gözəl yazıcı olmaqdan daha çox gözəl bir oxucuyam. Yəni, mən özümü daha çox oxucu sayıram ki, mən oxumağa daha çox meyilliyəm nəinki yazmağa. Oxumaq elə bilməyəm, oxumaq elə bilməyəm, həyat tərzimdir, o həyat tərzimdir. Mən oxumasam, hava, su necə insanın yaşaması üçün lazımdır. Mənim üçün oxumaq o demək. Bizə kitab oxumaq. Baba müəllim, bax, biraz öncə səmiyyətdən danışdıq və özünüz elə vurguladınız ki, səmiyyət yaş faktoru ilə ölçülmür. Yəni, hər yaşda bu səmiyyət ya var, ya da yox. Mən elə istərdim növbəti sualıma siz səmimi cavab verəsiniz. Bax, mahnılarda olduğu kimi ömrümüzün də nəqarəti var, bəmi var, zili var və sizdə maraqlıdır, hansı təbəqədir? Mən gündə o nəğmələrin hər pilləsini yaşaya bilərim, hər gün. Mən bir daha təkrar edirəm ki, mən çox ovqat insanıyam. Ovqat insanıyam, yəni mən bu dəqiqə sevdiyim insana bir saatdan sonra tamam bir gana qala bilərəm. Yəni ovqat, məni ovqat idarə edir. Mən bilməm, bəlkə də səmbili elə bundadır ki, mən yəni rol oynaya bilmirəm. Oynaya bilmirəm və yaxud bəlkə də istəyirəm oynayayım, amma bacarmıram. Daxildən gələn hissləri izlət edirəm. Allah bu istedadı birinci dəfə deyirəm ki, nə yaxşı ki verməyib mənə, bu aktyorluq istedadını verməyib mənə. Çünki təbii ki, mən səhnədə aktyor olmazdım, həyatda aktyor olmağa çalışardım və nə yaxşı ki, o qabiliyyəti məndə nəsir deyib Allahımız. Və baba müəllim, bütün hallarda yazdıqlarınız, yaşadıqlarınızdır? Yox, mümkün deyil. Mən onda Mirzə olardım, ancaq ki, elə yaşadıqlarımı köçürərdim bu gündəlik tutan memuar yazan olardım. Xeyr, şair qəribə bir taleyə yaşayır, qəribə bir təkcə öz taleyini yox, xalqının taleyini, keçənlərin taleyini, hələ gələcəkdə doğulan nəsillərin taleyini, yaşantılarını özündə əks etdirən bir insandır. Ona görə
müqəddəs kitablarda nağı yazmayıblar ki, şairlər doğrudan da Allaha bir köyünə yaxın olan insanlar. Bu mənada yox, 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 qətiyyət. Bu baxımdan sizcə də şair olmaq çətindir? Şair olmaq əlbəttə çətindir. Ümumiyyətlə, yaxşı sənətkar olmaq, yaxşı peşə sahib olmaq, bütün peşələrdə çətindir. Bir kitab çıxartmaqla, yəni şair özünü saymaq olar, yoxsa? Min kitab çıxartmaqla da şair olmaya bilərsən, heç bir kitabın olmadı, şair olabilirsən. Ola bilərsən. Yenə də ilk sözün üstündə durmaq o məlum. Əlbəttə, inşallah. Nə qədər də biz başqa yönəndən versiyon sualları, yenə də öz sözün deyil. O kəmiyyət, o keyfiyyət göstəricisi deyil ki. Baba məlum, bax, məndən sənə nə qalacaq bilmirəm. Səndən qalan xatirə də ayrılırsınız. Və mənə maraqlıdır ki, bir neçə illər bundan sonra baba Vəziroğludan bizə nə qalacaq? Ən azından şeirlər necə? Gerçəkdir, hələ biz bilmirik həyat nədir. Gerçəkdir, yoxsa yalan gəlib keçdi nə zaman? Sevginin ömrü bir an, qalanın xatirədir. Yenidən bir önəyim şeylə. Görürsünüz, hər zaman bizim həyatımızda hər şey anlardandır. Anlardandır. Ola bilsin ki, bir az böyük an var, xırda an var, orta an var. Hamısı amma andır. Böyük zamanın fövqündə bunlar andır. İnsan ömrü nədir? Laf 100 il. Bu, böyük zamanın fövqündə andır. Hamısı qalan, hamısı xatirədir. Heç nə. Sevginin ömrü ümumiyyətlə çox balaca bir miqdir, bir balaca andır. Böyük sevinçlərin ömürləri andı. Sonra o xatirələrə yaşayırsan. Və özünüz dediyiniz kimi siz sevgini yerdə gəzən, yerdə tapan insanlardan deyilsiniz. Bəs bu sevgini arada gəzək biz? Sevgi ilahi bir hissiyatdır. Əlbəttə yer günahkar bir yerdir. Bir yerdə müharibələr baş verir, insanlar bir-birini aldadır, bir-birinə yamanlıq edir. Yer ona görə, mən özümdən demirəm, bu məşhur bir frazadır ki, günahkar torpaq. Torpaq günahkardır. Bu günahkar torpaqda ülvüv hisslər ola bilməz. Ona görə şairlər həmişə göylə əlləşir. Şairlər həmişə ilahi varlıqlarla söhbət edir, Allahla danışır. Ona görə bəzən deyirlər ki, filan şair filan JEK müdürünün əleyhinə bir müxalifətdə oldu. Şair onlarla müxalifətdə ola bilməz, yerdə olan şair göylə əlləşməlidir. Əstəğfurullah, Allahla müxalifətdə olmalıdır. Yəni, dünyaya sığışmayan bir bunun belə bir dünya görüşü, belə bir aləmi var. Yəni, şair uca varlıqdır. Ona görə də onun qəhrəmanları da hamısı göylərdədir. Onun axtardığı sevgi də oradadır. Çünki ideal sevgi axtarır. İdeal sevgini yerdə tapa bilməz axı. İdeal sevgi ümumiyyətlə yoxdur. Sonda bir sualdır. Ona görə ömrü boyu şairlər axtarır və ömrü boyu yazır, mövzu tükənmir ona görə də. Çünki əl çatmır, ön yetmir. Məqsəd ilğım kimi həmişə üfüqlərin o təyindadır. Gedirsən, gedirsən, sənə elə gəlir ki, çatır əlin, amma sən demə? Çatmır. Çatmır, yox. Və elə sonuncu sualımı istərdim səsləndirəm, baba mənim. Mənim özümə çox maraqlıdır bunu bilmək ki, biraz öncə vurguladım ki, mindən çox mahnılar bəstələnib sizin yazdığınız sözlərim. Ən çətini hansıdır? Mahnıya söz yazmaq, yaxud sözlərə mahnı. Yəni, sizdə bu necə baş verir? Adi, texniki mənada, yəni ki, belə, təbii ki, mahnıya söz yazmaq çox çətin deyil, bu məşəqqətdir, əzabdır. Əlbəttə ki, elə-belə yazmaq, şeir yazırsan, ola bilsin, bəstəkarın xoşuna gəlir, heç ona mahnı olmaya da bilər, amma bəstəkarın xoşuna gəlir, mahnıya çevrilir, bu heç. Amma bir də var ki, artıq hazır melodiya var, hazır ölçülər var, hazır əhval ruhiyyə var. Hər şey hazırdır, hazır artıq vurğular var, hecalar, hər şey hazırdır, musiqidə var. Təsəvvür elə ki, onun o musiqisini tapmaq, onun o TV mövzunu tapmaq, o hecaları yerinə qoymaq və çox əndravadi bir şiir alınır. Birinci misrası da 10 heca, ikincisi 5 heca, belə bir qərib alınır. Amma bütün bunların heç bir dəxili yoxdur bu mətbəxtə gedən söhbətlərdir. Əsas odur ki, məhsul. Bəli, məhsul necə çıxır? Əsas odur. Azərbaycan mahnılarının böyük əksəriyyəti bu cür yazılıb. Amma biz onu hiss eləmirik ki, məşhur Cahangir-Cahangirovun İslam səfərindən yazılıb, ana mahnısı ilə ona balvanka üsulu deyirlər də, elə yazılıb. Biz onu hiss eləmirik ki, görürsünüz necə möhtəşəm bir əsərdir. Ana kür mahnısı ilə yazılıb, musiqi yazılıb, sonra söz qoşulub ona. Belə, yəni, nümunələr çox. Əsas odur ki, peşəkar iş olsun. Deyim ki, biz saatlarla bu haqda danışa bilərik. Ümumiyyətlə, baba bəlimlə danışmaq çox xoş idi, amma əsrar olsun ki, bizim vaxtımızın da vaxtı var. Yox, studiyanız gözəlləşir, mən bura tez-tez gələcəm. Ədlə, ümumiyyətlə, biz sizi gözləyirik hər zaman. Işıqlı, isti, gözəl.
Teşekkür Baba müəllim, teşekkür edirik bir daha sizə gəldiyinizə görə. Və üç xanımla birdən söz edirəm. Xüsusi özəllik. Minnətdarıq sizə, baba müəllim. Teşekkür edirik gəldiyiniz üçün. Mən sizə yola salacağım. Sağ olun. Zəhmət olmasa mikrofonu çıxarın. Mən sizə köməkli göstərə bilərəm. Buyurun. Və düşünürəm ki, bütün tamaşaçılar üçün xoş oldu. Eyni zamanda bizim söhbətimiz səmimi söhbətdən zövq aldı. Baba müəllim, çox sağ olun. Təşəkkür edirəm. Yedə mən sizi yola salmam. Baba müəllim, bir daha demirəm, görüşənə qədər. Mütləq görüşəcəyik. Təşəkkür edirəm sizə. Həqiqətən də bir adadır sevgimiz. Həmişə ada kimi nəhəng sevgi arzulayaq bizim tamaşaçılarımıza. Təşəkkür edirik və yəqin ki, bir daha görüşəcəyik. İnşallah. Minnətdaram sizə. Hələlik. Sağ olun, hələlik. Bəli, əziz tamaşaçılar, gördüyünüz kimi günümüz olduqca maraqlı keçdi. Həqiqətən də mən elə fikirləşirəm ki, baba vəzir oğlu elə qonaqlardandır, elə şairlərdəndir ki, Kəmaləni söylədi kimi ondan saatlarla söhbət eləyə bilərik və bu söhbətdən yorulmaya bilərik, əksinə zövq ala bilərik. Həqiqətən də təşəkkür edirik bir daha qonağımıza. Söhbətdən söhbət çıxırdı, sualdan sual çıxırdı. Doğrudan da. Əslində davam etsəyincə saatlar söhbətimiz davam edə bilərdi, amma çox təəssüf ki, bizim vaxtımız azdır və növbədə sujetimiz var, sujetdən sonra bərabərliyimiz davam edir.